5 tüyərli heyvandır heyvan. Satılan heyvanlar çəkirəm, o pis satılır belə. Maşallah olsun, heyvan da gördüyünüz kimi təmiz boz heyvandır. Təmiz satanların belə qanı boz heyvandır. Ay maşallah, ay maşallah. Açarım qatı. Ya vallahi bunu alan udu bey. Allah hamd olsun. Alanlar udu. Heyvan gördüğün kimi təmiz də beyləqanı bozudu. Sırf tatallar qara dolaq. Heyvan 550 heyvanda. İnşallah alan olsa, inşallah hələ qan ömrəsini saxlasın. Zəng eləsin, gəlsin yığsın aparsın.